Salam hörmətli izləyicilər. Bu gün mən sizə vurğusu dəyişməklə mənası dəyişən bir qrup sözlər haqqında məlumat verəcəm və çalışıram ki, həmin sözlərin rahat tapılması üçün sizə istiqamət verə bilim. Onu da qeyd etdim ki, hazırladığım bu materiallar Dövlət İmtahan Mərkəzinin hazır bizlərə təqdim etdiyi materiallar əsasındadır. Və bu mövzular həm məlumən işə qəbul imtahanı, həm də 3-cü qrupların buraxılış imtahanına sənəd verənlərin Dövlət Qlosları imtahanına düşə biləcək sual tiplərindəndir. İndi isə gəlin həmin sözlərə fikir verək. Deməli, əgər sözün vurğusu 3-cü hecəyə düşürsə akademik sözündə isimdir. Əgər sona düşürsə sifət. Məsələn, akademik isimdir. Akademik gəlir, kim gəlir akademik. Bir də var deyirəm ki, akademik falan kəs. Bax, akademi falan kəsdə vurğu düşür axıra və o olur sifət. Antibiyotik, antibiyotik, antibiyotik lazımdır, nə lazımdır? Antibiyotik. Burada da vurğu düşdü. Deməli, 3, 4-cü heciyə. Bir də sifət kimi baxaq. Uşağa antibiotik dərmanlar lazımdır. Antibiotik dərmanlar. Bax, fikir verin, antibiotik, bax, digər sağlam zərbuğunun. Daha sonra ə, atlas xəritə, atlas parça. Bununla bağlı çox ə, fərqli suallar olur deyim. Ya xüsusi olaraq bax bu sözə fikir verin, həm yazılına fikir verin bu sözün sondakı z və s məsələsinə. Eyni zamanda vurğu məsələsinə. Baxın, atlas, atlas, əgər Sinan və aya salıramsa vurğunu bu xəritədə mənasındadır. Məsələn, deməli, fizi, deməli, atamın aldığı yeni atlas, atlas çox maraqlıdır. Bir də var ki, ə, atlas ə, parça mənasında Və burada artıq nə edirik? Atlas, lada salırıq vurğunu. Sonra bildirmək. Get bu məlumatı ona bildir. Və bildir yox, bildir. Bir də var şey. Bildir. Flankest bizə gəlmişdi. Və yaxud da ki, dama dama məsələsi, bir də dama dama. Bir var deyəsən ki, dama dama şal var, burdan vurğunu salırıq axıra və buna deyirik ki, sifətdir. Bir də var ki, dama dama göl olar. Burda danmaq sözün kökü danmaq. Üstə gələk a. Deməli bu nədir? Teyli bağlama şəkilçisidir. Mürəkkəb feili bağlama yaradır. A. Buz və həyətdə feil, bu vəziyyətdə isə sifət. Sonra deyirəm ki, uşaq dim məsələn burda məsəl quşun dimdi, bax dimdik kuşun dimdiyi. Bax burada vurğu düşsən dikə. Bir də var deyirəm ki, dimdik dayanmış. Dimdik vurğunu salasan birinci yeciyə. Birinci yeciyə salansə sifətsə, sonuncu yeciyə salanda ism mənasında işlənir. Elektrik. Elektrik. Bax bu isə biraz fərqli sual tipidir digərlərindən. <laughs> Fikir verdisə bu sözlərdə m Atlas parça ilə bax bu söz. Oxşar cəhət nədir? Və bu sual düşərsə diqqətli olun. Bu sözlərin hər ikisində vurğusu dəyişir. Yəni bir-birindən vurğusu fərqlidir. Söz yoxdur ki, indi Atlaslan, Atlasda, Atlas, Atlasda bir səzi dəyişməsi də var, fonemi də var. Amma nitq hissəsi dəyişmir. Baxın, elektrik peşə mənasında isimdi, elektrik ə, bu enerji mənasında da isimdi. Sona düşəndə isimdi, ikinci hecədə düşəndə isimdi. Burada nəyi yadda saxlayın? Deyə bilər ki, vurğusu dəyişsə ümumi qrammatik mənası dəyişməsidir. Amma məsələn bax aesthetics. Yəni estetik əməliyyat, necə əməliyyat? Estetik əməliyyat. Burada vurğu bu sifət axırdadır. Bir də var estetik. Nə estetik? Hə. Burada ise ikinci hediye düştüğü. Yani burada ümumi gramatik məna değişir ama bundan bunda yani atlas ve elektrik e, sözlerinde atlas atlas elektrik elektrik sözlərində isə ümumi gramatik məna değişmiyor. Nöbeti grup sözler her fanatik. Bir de var fanatik. Bir var ki falanca, fa, fanatik adamdır. necə adamdır? Burada sifətdir. Bir de var ki fanatik. Kim? Genetik kod. Necə kod? Burda genetik kod. Bir də var ki, genetik nə? X i̇şin xülasəsi. Bax burda axırda da vurğu, amma xülasə tərəfələrimizin bizim kanalı izləməsi ürəyimcədir. Xülasə burda modal sözdür. Bir də var ki, məsələn, komik məlumat. Necə məlumat? Komik məlumat. Buldu sifət. Bir də var ki, komik. Burda oldu isim. Grafik isim, qrafik məlumat sifət. Lirik kim deyə bilmərsən? Lirik, lirik yanaşma, necə yanaşma? Burda olur sifət, amma lirik e, bu olur isim. Mina isim, mina isim. Burda dişin minası və partlayıcı minə, o minalar, mina pərdəsi. Bax, bunları diqqətli olun. Burda vurğuluğunu sadə bilirik ki, yenə ümumi qrammatik mənası dəyişməyən söz qruplarındandır. Başqa söz verir, həcibəs bu söz nədir? Nərə balıq, bir dənə nərə ha yıqır. Yadda saxlayın. Nərə balıq ismində vurğu axırdadır, nərə çəkməkdə də vurğu axırdadır. Fərqlidir də burada bir zərin. Burada bir dənə fərq oldu ki, özdə nit hissəsi də eynidir. Sadəcə olaraq nərə balığında uzanma yoxdur, amma nərə çəkməkdə orada uzanma var. Bax bir dənə fərq budur. Bu sözü yadda saxlayın ki, yəni bunun uzanmayla əlaqəsi yoxdur. Bu uzan daha doğrusu vurğu ilə əlaqəsi yoxdur. Bu uzanmayla bağlı olan qaydadır. Qurusu dəyişməklə mənası dəyişən növbətə qurub sözlər. Orqan biologiyada isim, bir də var orqan musiqidəki isim. E, Müziqi aləti kimi, yəni. Plastik əməliyyat, necə məniyə plastik əməliyyat, bir də var plastik, nə isim. Satirik şair, necə şair, sifət, bir də var satirik falan, kim? Burda isə isim. Yalnız birə düşəndə ədaddır, yalnız axıra düşəndə zərfdir. Bax diqqətli olun bu mənalara yəni bu vurğuların nitq hissəsinin dəyişməsi ilə məsələsidir. Elə bildim ki, hazırladığım bu material da sizlərə yardımcı olacaq bir material oldu. Kanalı bəyənməyi, abunə olmağı və paylaşmağı unutmayın ki, daha çox müəllim və tələbə heyətinə yararlı ola bilsin. Hər biriniz intanda uğurlar.